Xaçmazın Güləlan kənd sakini Fəzail Sultanov 10 ildən çoxdur ki, təsərrüfatla məşğuldur. O bildirir ki, bağçılıqla yanaşı fermer təsərrüfatı ilə də məşğul olmaq istəyir. Lakin tikinti aparmaq üçün təyinatı üzrə torpaq sahələrində olmaması və pay torpağı yerlərində bu tip tikintinin aparılmasına icazənin verilməməsi onun bu istəyini reallaşdırmasına imkan vermir. Mənim 2 hektar 6 sot pay torpağım var. Sadəcə olaraq hökumətin pay torpaqlarında tikinti işləri aparmasına qadağa qoyduğuna görə mən o işi görməmişəm. Bir balaca belə deyək də fındıq bağı salmışam təzəliklə. Biraz da ki heyvanlar üçün örüş yeri saxlamışam. Bəzən regionlarda əmlak məsələləri dövlət komitəsinin müfəttişləri yoxlama keçirərkən müxtəlif qanun pozuntularına rast gəlir. Belə ki, sahibkarlar kənd təsərrüfatı təyinatlı torpaq sahəsində həm də heyvandarlıqla məşğul olmaq məqsədi ilə qanunsuz tikinti aparır. Məsələn, ərazidə tövlələr kənd təsərrüfatı ilə məşğul olan ailənin yaşaması üçün fərdi evlər tikilir. Belə olduqda monitorinq aparan qurum bələdiyyə orqanları ilə sahibkarlar arasında anlaşılmazlıqlar yaranır. Vətəndaşlarda bir anlaşılmazlıq yaranır ki, vətəndaş hər hansı bir mülkiyyətçidən pay torpağını özəlləşdirir, pulu ilə alır. Elə təsəvvür edir ki, bu onun mülkiyyətidir və istənilən bir fəaliyyət növü ilə orada məşğul olmaq olar. Yəni tikili tikmək olar və yaxud yaşayış evi tikmək olar. Biz onlara izah edirik, qanunvericiliyinin şərtlərini göstəririk ki, həmin torpaqlar fərqi yoxdur. Hər hansı bir təyinatla alınıbsa, sırf həmin təyinatda istifadə edilmək. Sözü gedən sənədlər yerli və mərkəzi icra hakimiyyəti orqanları tərəfindən yoxlanılmalı və sonda baxılmaq üçün əmlak məsələləri dövlət komitəsinə təqdim olunmalıdır. Komitədə sənədlərə baxıldıqdan sonra təyinatın dəyişdirilməsinə dair sərəncam layihəsi ilə birlikdə Nazirlər Kabinetinə təqdim edilir. Həmin torpaqlarda bu və digər formada yaşayış və yaxud sahibkarlıq fəaliyyəti tikintilərin aparılması qadağandır. Həmin torpaqlar üçün, həmin tikililər üçün adətən torpaqlar ayrılmış. Əgər ev, yaşayış evləri tikilirsə, bu yaşayış məntəqələri torpaqlarına aiddir. Sahibkarlıq obyektləri tikilirsə, bu sahibkarlıq fəaliyyəti məşğul olmaq üçün ayrılmış xüsusi yararsız torpaqlar var ki, onu da özəlləşdirdikdən sonra orada tikinti aparmaq olar. Torpağın təyinatının dəyişdirilməsi məsələsi sahənin təyinatı üzrə istifadəsinin səmərəsiz olduğu hallarda, yəni su basma, çökmə, sürüşmə, şoranlaşma və digər təbiət hadisələri nəticəsində torpağın strukturu, habelə keyfiyyət göstəriciləri dəyişdikdə və ya yararsız hala düşdükdə reallaşa bilər.